Amerika Birləşmiş Ştatları bugün dünyada 800-dən çox hərbi bazası olan və bütün hərbi xərcləmələrin üçdə birini qarşılayan bu super güc necə quruldu? 1756-cı ildə dünyada müstəmləkəçilik uğrunda yarış davam edirdi. Bu yarışın kralı da Böyük Britaniya İmperiyası idi. Bu dövrdə müstəmləkəçilik üçün Fransa və tarixə 7 il müharibəsi olaraq keçəcək müharibəyə girdilər. Müharibəni təbii ki də üzərində günəş batmayan imperiya adına qazanmış Böyük Britaniya İmperiyası qazandı. Ancaq bu Britaniyaya iqtisadi olaraq ağır zərbə vurdu. Britaniya dövləti isə bu iqtisadi itkini müstəmləkələrinin belinə yıxdı. Amerikadakı torpaqlarına vergi üzərinə vergi qoydular. Hətta dövlət çay kimi qida vasitələrinə belə kütləvi şəkildə vergi qoymağa başladı. Nəticədə millət canından bezdi və George Washington rəhbərliyində 1775-də hərbi çevriliş edərək müharibəyə başladılar. Böyük Britaniya isə ağır bir vəziyyətdə olduğuna görə bir neçə müharibədən sonra müstəmləkəsi qarşısında dayana bilmədi və nəticədə buradakı hərbi çevriliş uğurlu oldu və Amerika Birləşmiş Ştatları quruldu. Bəs bu dövlət necə super güc oldu? Qurulduğu dövrdən etibarən genişləmə siyasəti izləyən Amerika Birləşmiş Ştatları digər dövlətlərə nisbətən sürətlə böyüdü. Washington hakimiyyəti gərəksə işğallar və gərəksə də pul qarşılığında öz torpaqlarını genişlətdi. Fransadan 15 milyon dollara torpaq alan dövlət Alyaskanı da Ruslardan 7,2 milyon dollara aldı. Bu şəkildə böyüyərək bugünkü sərhədlərinə çatdılar. Burada əhali artarkən yerli xalqın qanı da dəhşətli şəkildə axıdıldı. Belə ki, yerli xalq olan qızıl dərilər yerindən qovulduqda dirəniş göstərdilər və nəticədə də qətliama uğradılar. Ümumən Qərbi Avropa dövlətlərinin və Amerika Birləşmiş Ştatlarının qətliamları ilə 3 əsrdə 60 milyon olan qızıldərili xalqı 50 min civarına qədər düşdü. 19-cu əsrə gəldikdə Amerika Birləşmiş Ştatları öz iqtisadiyyatını kənd təsərrüfatı üzərinə qurmuşdu. Ancaq bu zaman işlədə biləcək işçi tapa bilmirdilər. Dövlət bu problemi də köləliklə həll etdi. Yüz minlərlə Afrikalını işlətmək üçün Amerikaya gətirdilər. Ancaq bu zamanda Abraham Lincoln adlı adam əgər hakimiyyətə gəlsəm köləliyi qaldıracam dedi. O 1861-ci ildə prezident seçildi. Daha sonra da Amerika Birləşmiş Ştatlarının qərbi azad olmaq istədi. Bu da dövlətdə vətəndaş müharibəsinə səbəb oldu. Washington və azadlıq istəyən 11 ştatın müharibəsi 1861-1865 illəri arasında 4 il davam etdi. 500 mindən çox insanın həyatını itirdiyi müharibədə Washington dövləti qələbə qazandı və nəticədə Amerika Birləşmiş Ştatları parçalanmadı. 1890-cı illərə gəldikdə Birləşmiş Ştatlar dünyanın ən zəngin dövləti idi. Çünki yeni kəşf edilmiş qitə əldə edilməmiş təbii sərvətlər və dolu idi. Birləşmiş Ştatlar daha sonra da gözünü Kubaya çevirdi. Amerika 1898-də buranı əlində tutan İspaniyanı məğlub edərək buranı da işğal etdi. 1914-cü ilə gəldikdə sürət və sənayeləşən dövlət bu sırada fantastik bir zənginlik əldə etdi. Bu zaman Avropanı darmadağın edəcək Birinci Dünya müharibəsi başladı. Bütün ölkələr iqtisadi olaraq çökərkən Amerika isə böyüdü. Çünki Almaniyaya qarşı çətin bir müharibə verən Britaniya və müttəfiqlərə çox sayda silah satdılar. Sonra da müharibəyə girərək silah satdıqları müttəfiqlərin qazanmasına kömək etdilər. Müharibədən sonra Amerika Birləşmiş Ştatları tarixinin ən böyük iqtisadi böyüməsini yaşadı. 1929-cu ilə qədər də bu iqtisadi böyümə sürətlə davam etdi. 1939-cu ilə gəldikdə isə İkinci Dünya müharibəsi başladı. Tarixə böyük böhran olaraq keçəcək iqtisadi zərbənin üzərinə başlayan İkinci Dünya müharibəsində Amerika fürsətə çevirdi. Bu dəfə də o müttəfiqlərinin rehinə döyüşə qatılaraq qələbə qazandı. Qələbədən sonra
dünyadakı işğallara son vermək üçün Birləşmiş Millətlər Təşkilatını qurdular. Bu təşkilat sayəsində dövlətlər mənfəət üçün işğal proseslərinə son verəcək razılaşmanı əldə etdilər. Beləliklə də artıq Birləşmiş Ştatlar demokratiya adı altında hər yerə burnunu soxa biləcəkdir. Digər qurulan təşkilatlar NATO idi. 20-ci əsrdə Amerikaya rəqib ola biləcək sadəcə iqtisadi və hərbi gücə sahib tək bir dövlət var idi. O da təbii ki, Sovet İttifaqı idi. Bu iki süper güc təbii ki də bir-birləri ilə isti müharibəyə girmirdilər. Beləliklə də bu dövlətlər arasında Soyuq müharibə adlı müharibə başladı. Soyuq müharibə, yəni başqa dövlətlərin ərazisində dəstəklədikləri yerli tərəflərin müharibələri və həmçinin dünyada iqtisadi müharibələr və döyüşmək demək idi. Ancaq SSR bu müharibədən məğlub ayrıldı və dağıldı. Ancaq Amerika Birləşmiş Ştatları SSR dağıldıqdan sonra dünyada hərbi varlıqlarını azaltmadı, əksinə çoxaltdılar. Bugün Amerikanın nə qədər güclü olduğunu bu misalla göstərə bilərik. İkinci ən güclü ölkə olan Rusiya Federasiyasının 2023-cü ildəki hərbi büdcəsi qeyri-rəsmi məlumatlara görə 74 milyarddır. Amerika Birləşmiş Ştatlarının həmin ilə olan hərbi büdcəsi isə 905 milyard olmuşdur.